Sinkin yeganə ümum oksidi sinko formuluna malikdir. Bu da sink və oksigendən ibarətdir. Sink atomunun həyəcanlanmamış halı üçün elektron konfiqurasiyasını yazın. Beləliklə biz bu elektron konfiqurasiyasını bir neçə yolla yaza bilərik. Gəlin sinki dövrü cədvəldə tapaq və AP test imtahanlarında əslində bu qiymətləri sizə verəcəklər. Sink tam buradadır. Beləliklə bunu yazmağın bir neçə üsulu var. Ən sadə yolu sinkdən əvvəl yerləşən nəcib qazlarla başlamaqdır. Nəcib qaz kimi arqonu götürə bilərik. Deyə bilərsiz ki, onun elektron konfiqurasiyası arqondakı kimi olacaq. İcazənizlə, beləliklə arqonu yazdıq. İndi isə 4 əlavə edirik və 4-cü yarım orbita elektronlar əlavə edirik. 4s1 4s2 kimi davam edirik. Argon və 4s2 var. Və sonra davam edirik. Və deyəcəyim şey həddən çox sadədir. Ancaq siz elektron konfiqurasiyasını tapanda s yarım orbitini doldurduqdan sonra 3d yarım orbitinə dönüb onu doldurmaq lazımdır. 3d1 3d2 3d3 3d4 5 6 7 8 9 10 4s2 3d10. 4-cü sıradakı iki istisna budur. Xrom və mis kimi istisnalar var. Hansı ki, bunlar kimi dolmur. Bunu özünüz baxa bilərsiniz. Ancaq baxın, buradakı sink atomunun həyecanlanmamış halının elektron quruluşudur. Bunu yazmağın başqa bir yolu əvvəlcə argon elektron konfiqurasiyasını yazmaq və sonra 4s2 3d10-u yazmaqdır. Və biz yalnız buna görə onu edəcəyik. Sonra 1s2-ni doldururuq. 1s2 ilə davam edirik və ikinci xanaya keçirik. 2s2. Sonra 2. 2p6 olacaq. 2s2 2p6. Sonra 3-cü sıraya gedirik. Və əgər bu sizə tamamilə yad görünürsə, sizə Xan Akademiyasının elektron konfiqurasiyası barədə videoları izləməyi tövsiyə edirəm. Daha sonra 3s2 3p6-ya baxırıq. Bu iki yarım orbiti sonra dolduracaq. 3s2 3p6 və sonra bizim təsvir etdiyimiz arqonun elektron konfiqurasiyası və sonra isə 4s2 və 3d10 olacaq. 4s2 və 3d10. Bunların hər ikisi qaydasındadır və sonra ikinci hissəyə keçirik. Həyecanlanmamış halda olan sink oksidləşərkən elektron hansı yarımorbitdən ayrılacaq? Bu, d xanasındakı elementlərin maraqlı tərəfidir və buna görə də deyim ki, bu sadəcə elektron qurmaqdan daha çətindir və bundan 4s2-ni doldurduqdan sonra geri dönüb 3d-ni doldururuq. Çünki neytral sink atomu olanda Ən yüksək enerjili elektronlar, yəni daha çox ayrılmaq istəyənlər ortaya çıxır. D elektronları bunlara aid deyil. Bunlar çox güman 4s2 elektronları olacaq. Bəs hansı yarım orbitdən elektronlar çıxarılacaq? Bu çox güman 4s elektronları olacaq. Beləliklə 4s yarım orbiti olur. Əgər bunun səbəbi sizə maraqlıdırsa, bu barədə oxumağınızı tövsiyə edirəm. Bunu bir şəkildə təsəvvür edə bilərsiniz. Hətta enerji səviyyələrinə baxanda 3d və 4s çox, çox yaxındılar. Ancaq bir çox hallarda reaksiyaya girənlər ən uzaqdakilər 4s1 olur. Düşünə bilərsiniz ki, onlar ən yüksək enerji səviyyəsindədirlər və siz oksidləşəndə sinkin elektronlarını kənara çəkirsiniz. 4s-i çəkirsiniz. 4s elektronlarının çıxarılma ehtimalı daha çoxdur. Yaxı ki, siz onları çıxaracaqsınız.